İzləyicilərimiz də salamlayaq. Bizdən tələbələr soruşur ki, müəllim, mən riyaziyyatı necə öyrənməliyəm? Və ya ümumiyyətlə, necə hazırlaşmalıyam? Mən də bu suala cavab verim. Ümumiyyətlə, bizi tanıyanlar bilir ki, mən ümumiyyətlə hazırlığa getməmişəm. Və bəs mən necə hazırlaşmışam? Özümün necə hazırlaşdığımı deyim. Soruşarsınız ki, Süleyman, niyə sənə birinci qulaq asmalıyıq? Bəlkə heç qulaq asmağa dəyməz. Mən özüm hazırlaşmağıma rəğmən qəbul imtihanından sizin yaşda olanda 632 tam 15 bal yapmış. Aha, düz deyil, de ciddi bal deyil, ama özüm hazırlaşdığımı nəzərə alsaq problemi də deyil. Yəni, nəsə bacarmışım. Və indi düşünürək ki, mən nə edirdim? Bax, mən necə işləyirdim? Və mən indidən baxıram ki, o vaxtları mən necə işləyirdim? Və məsləhət görürəm ki, siz də belə işləyəsiniz. Bu o demək deyil ki, bu hamıya yarayacaq bir metoddur. Amma məndə yarayır. Birinci, mən mütəmadi olaraq hər gün işləyirim. Yəni, elə bir gün yox idi ki, mən orada özüm üçün deyim ki, mən bugünü fasilə eləyəcəm, bugün mənim istirahət günüm. Belə bir günüm yox idi. Birinci, deməli, hər gün işləmək. Hər gün. Bazar günü. Aha, bazar günü də elə bir gün yox. Hətta cəmaat qonaqlığa gedəndə belə, mən deyirdim ki, yox, mən evdə qalıb oxumalıyam. Hətta toya gedəndə belə, özümlə kitab aparım ki, mütləq oxumalıyam. Yəni, bu mütəmadilik. Bu var. İkinci, aydındır ki, müəllimim yox idi. Mən misalları yazanda qarşıma bir məqsəd qoymuşdum ki, Süleyman, əgər sənin nəticən cavabları yoxdur, 90%-in altındadırsa, çıx, həmin dərsi yenidən oxu və bildiriz. Və nə inirdim? Hər dəfə bizim vaxtımızda toplu yox idi, bank testləri idi, onların da balaca cavab kartları var idi. Bank testindən məsələləri həll edirdim öz biliyimlə və açıb yekunlaşdırandan sonra yoxlayırdı. Məsələn, elə olurdu, tutaq ki, 50% gəlirdi, cırırdım. Başa düşürdüm ki, Süleyman, sən dərsi tam qavramamışsan. Otururdum, kitabdan bir də oxuyurdum onu və yenidən işləyirdim. Və fikir verin, neçə faizli özümə sərhəd qoymuşdum? 90% sərhəd qoymuşdum ki, ondan aşağı cırad. İndi fikir verin, 700 balın 90% neçə eləyir? Yığdırın bu. 90% keçir. Aha. Ey, hansı belə deyək ki, şərti özümə qoymuşdumsa, nəticə də ona gəldi. Sonra, mən heç vaxt yuxu rejimimi pozmurum. Necə yəni? Əgər yatmağım vaxtı deyək ki, 11-dirsə, mən gedib 11-də yatırım. İndi 12-dirsə, 12-də yatacaq. Düzdür, mən 11-də yatırım. Heç vaxt gecə, məsələn, adamdan adama dəyişir, amma mənim də məsləhətim odur ki, nə qədər testin olur olsun, gecəyə 11-dən sonra yatmaq vaxtıdırsa, gedib yatırsan, səhər dur, ardına bax. Ola bilər, deyəsən ki, mənə gecə, məsələn, başıma yaxşı girir və s. verir, axır, alınır düzlüyü, dəyişir adamdan adama, amma əksər hallarda gecə yatmayanda başlayır beynin zəifləməyə. Mən bunu çox uşaqda görmüşəm. Yəni, elə uşaqlar var, olub ki, dəli kimi, bütün gününün çalışır, gecəni də oxuyur, səhəri də oxuyur, amma nəticəsi aşağıdır ki, aşağı. Çünki onlar çalışır, amma smart çalışmır. Yəni, ağıllı tərzdə çalışmır, elə bütün gücünü qoyub, orqanizmin gücünü nəzərə alır. Mən bilirdim ki, testim qalsa da, dünya dağılsa da, yatmaq vaxtısa yatıram. Aha. Nə olur olsun, sizə də məsləhət odur ki, məsələn, ola bilər ki, müəllim sizə deyə bilərsə, müəllim, mən 400 tapşırıq verir. Müəllim 400 tapşırıq sənə riyaziyyatdan veribsə, bu tapşırığın biri ən azı 2 dəqiqə götürməli deyil. Götürməli. Bu 400-ü də 2-yə vuranda, bu 800 dəqiqə vaxt deyil. Bunu da götürün 60-a bölün, görün neçə saat vaxtdır. Yəni, müəllim də verəndə təsəvvür eləməlidir, bu uşaq 400-ü yaza bilər, yoxsa yox. Yəni, bu deməyin ki, müəllim peşəkardır. Yəni, o qədər tapşırıq verib, o tapşırığı uşaq çatdıra bilməz. Çünki uşaq 5 fəndin hazırlığa gedir, hərəsi götürsə, bura 400 dənə tapşırıq versə, həftədə 2 dəfə olsa çatdırmaq olmayacaq. Yəni, bunu düşünün ki, o mümkündür, real olmayan bir şeydir. Aha, sonra, yaxşı, mən yazırdımsa, istirahətimi necə edirdim?
Və sizə də məsləhətim olur. Uşaqların bəziləri yazır görülanda deyir ki, mən gedim biraz YouTube-a baxım, ya kinoya baxım. Uşaqlar, bu istirahət olmayacaq sizə. Niyə olmayacaq? Çünki əgər sən elmlə məşğul olsan, beynini yükləmsən, açırsan YouTube-a baxırsan, YouTube nə edir? Yenə də beynini yükləyir. Ya TikTok-dasan nə edir? O da beynini yükləyir. Ola biraz sevinirsən. Üzün gülür, amma yenə də beynin yüklənir. Deməli, elmi fəaliyyətlə fiziki fəaliyyəti belə deyək ki, qarşılaşdırmaq lazımdır. Nə edəmək olar? İdman eləmək olar. İdman eləyə bilmirsənsə gedib həyətdə qaça bilərsən. Və ya qaça bilmirsən, acizə gəzib belə deyək ki, hava ala bilərsən. Yəni, mütləq və mütləq idman məşğul olmaq lazımdır. Bu demək deyil, tekvando ilə məşğul olmaqsan. Yəni, bu deməkdir ki, sən yoruldun, YouTube-a baxmırsan, TikTok-a girmirsən, məqsədin nədir? Yəni, o YouTube-a dərs öyrənə bilərsən, ha, söhbət ondan getmir ki, öyrənə bilməzsən. Məqsədin odur ki, sən istirahətini onlarla eləmirsən, idmanla eləyirsən. Sağlam bədəndə sağlamlıq olar. Bunu da bilirik. Yəni, bu da mənim təcrübəmə görə keçərlidir. Mən həmişə, yenə deyirəm ki, istirahət eləyəndə nəsə bir idman eləyirdim ki, istirahət eləyəsin və gördüm ki, effekti var. Beynim daha sürətli işləyir. Sonra, müəyyən bir özün üçün qaydalar qurursun. Nə qaydalar qurursun? Məsələn, mən hər gün filan saatdan filan saata deyək ki, Azərbaycan dili öyrənəcəm. Mən hər gün filan saatdan filan saata riyaziyyat öyrənəcəm. Nə olur olsun, zəlzələ də olsa biləcəm. Müəyyən bir qaydalar düzəltdim ki, mən bu saatlarda bunu eləyəcəm. Nə olur olsun və bu qaydalara riayət elədiyinizə, bəli, ilk vaxtlar çox çətin olacaq qaydalara riayət eləməyin. Amma deyim ki, eyni bir işi 21 gün, 22 gün görəndən sonra bu sizə vərdişə çevirir. Artıq avtomatik görürsün. Yəni, bunu vərdiş halına neynirsiniz? Gətirirsiniz. Vərdiş halına gətirdin və ardından qidalanmana fikir verirsiniz. Necə yəni qidalanmaq? Sözsüz ki, beyin işləyirsə, o beynə enerji lazımdır. Hər gün də sən tutaq ki, dönərlə, dönər yiyirsənsə, heç bir qidaya fikir vermirsənsə, nə gəldi yiyirsənsə, sən axırda beynin neyinə mi gedəcək? İşləməyəcək. Bu, aydın məsələdir. Yəni, bütün günü yolda və s. ya az verirsən, ya dönər yiyirsən, ya kişmişli buku yiyirsən, nədsə də hər gün yiyirsən, sən şey. Bu, problem yaşanılır. Deməli, mənim o vaxtdan bu vaxta dərk edəyim, sağlıq, qidaya riayət eləmək, istirahətdə idman eləmək, hər gün işləmək, hansı bala getmək istəyirsənsə o qədər faizi özümə məqsəd qoymaq. Kim məsələn, mən riayətdən 90% yazacam. Deməli, az yazıramsa cırıram bir də işləyəm. Cırıram bir də işləyəm. Və burada əgər sən bunları özünə nəzarət mexanizmini qura bildinsə və salam, heç sənə müəllim də lazım deyil hazırlaşmaq. Özün işləyə biləcəksin. Burada indi hansı çətinliklərlə üzləşə bilərsiniz? Deyə bilərsən, Süleyman müəllim, mən bu çətinliklə üzləşirəm, bu çətinliklə üzləşirəm. Uşaqlar da sual verə bilər burada və ya kommentlərdə də sual verə bilərlər ki, bax, mən bu çətinliklərlə üzləşirəm, mən bunları necə aradan qaldıra bilərəm? Məsələn, hansı çətinliklər? Mən kitabı asanda 10 dəqiqədən sonra yuxuluyorum. Bu çətinlik ola bilər. Və ya özündə heç cür həvəs tapa bilmirəm ki, dərsə neyim, başlayayım və s. belə. Və ümumiyyətlə, dərsi oxuyanda mən 3 safe prinsipini işə salmanızı məsləhət görürsünüz. Yəni, dərsi öyrənmək üçün ya dərsin özünü sevməlisən, ya müəllimi sevməlisən, ya da hansısa bir arzun məqsədin olmalıdır, o məqsədi sevməlisən. Yəni, bu üçündən biri yoxdursa, qorxu ilə heç də öyrənmək olmaz. Ay, qorxaram, məni döyərlər, evdəkilər üstümə qışqırar, mən neynəyərəm. Bu, hazırlıq üçün yaramaz. Nə özün tək bu üçündən birini arzula. Yəni, məsələn, arzun həkim olmalıdır. Həkim olmaq üçün neynəməliyirsən? Fikrində fikirləşsən ki, mən həkim olacam o ilindən sonra. Həkim olacamsa, mən neynəməliyəm? Buradan nəticəm yaxşı olmalıdır. Aha, həkimlik sənin məqsədində, arzunda, o arzunu beynində canlandırırsan, fikirləşirsən ki, mən həkim olacam və həkim olacamsa,
məcbur bu sevgilərdən biri gələcəksən. Yamaşlısın dərsi sevməyə ki, mən tutaq ki, bu dərslə məşğul olacağım, mən gələcəkdə tutaq ki, mən biologiya lazımdır, biologiya yaxşı oxuyacağım. Həkim olmaq üçün mənə bal lazımdır, bal lazımdırsa mən neyin eləməliyəm? Mütləq riyaziyyatı neyin eləməliyəm? Yaxşı oxumalıyım ki, balım yüksək olsun və s. Və bir də başa düşün ki, əziz tələbələr, oxumaq qurban tələbidir. Bu yoxdursa, oxumaq da alınmır. Necə yəni qurban tələbidir? Yəni, mən sizin yaşlı olanda demək olar ki, evdən bayra çıxırım. Hazırlığa getmirəmsə, bütün günü dərs oxuyuramsa, uşaqlar həyatda futbol oynayanda mən dərs oxuyuram. Uşaqlar PlayStation-a gedəndə məktəbdən mən dərs oxuyuram. Bütün hallarda dərs oxuyurdu. Nəticə sonda uğur. O qurbanı vermək lazımdır. Və bu da, yenə deyirəm, ömrünüzdən bir il bəri qurban verirsə, mən başa düşürəm ki, ən yaxşı vaxtlarınızdır qurban verəcəksiniz, bunu başa düşürəm ki, insan etirmək istəmir. Amma bu bir ili qurban verməsəniz, sonraki illəri qurban verəcəksiniz. Sən başa düşürsən ki, bunu qurban verməliyəm. Hə, bunu qurban ver, bu bir ili. Öz həyatının yaxşı illərini qurban versin, mən də başa düşürəm. Adam deyərdir ki, məsələn, 90 yaşımı qurban verərdim. Tək ki, 16-17 yaşım yox. Amma bu qurban verilməli. Və sonradan bəri uğur qazanandan sonra yaşamağa başlayacaqsınız. Rahat. Və ümid edirəm ki, bunlar sizə xeyir eləyəcək. Yenə də nə problemlər var, nə ilə üzləşirsiniz və s. Çalışacağım ki, mən onlara cavab verim. Və salam.